cemaata qoşulanda bir dəfə təkbir bəs edir, yoxsa bir başlanğız, bir də rukuniyyə, rükət üçün. Yəni, cemaata qoşulan adam yaxşıdır ki, iki səcdə eləsin. İki təkbir eləsin. Cemaata qoşulan adam yaxşıdır ki, iki təkbir eləsin. Yəni, məsələn, məscidə girdi, gördü ki, cemaat, məsələn, qiyamdadır. Bu halda bir təkbir deyib namaza girə bilir. Burada problem yoxdur. Amma görsə ki, cemaat rukudadır və ya cemaat səcdədədir. Bu halda yaxşıdır ki, iki təkbir eləsin. Bir dəfə Allahu Akbər deyir namaza girmək üçün, bir də Allahu Akbər deyir ruku üçün. Bu yaxşıdır. Amma namaza girmək üçün bir dəfə təkbir gətirib, sonra birbaşa ruku etsə, namaz səhidir, namaz səhidir. Bəli.